bütün ata, qardaş və oğullarımdan o aksiyada yazılan, göstərilən uşaqlara görə üzr istəyirəm. Bir ay müddətində 4 şəhid vermiş, atəşkəs rejimində 4 şəhid vermiş Azərbaycanın qadın və qızlarını bu belə bir müqəddəs gündə məhz erməni zorakılığına, günahsız qanların tökülməsinə etiraz bildim və çox təəssüfləndim həddindən ziyadə. Çünki mən orada cavan qızlarımızı, gözəl görüşək qızlarımızı, hətta bəzilərinin savadına da mən heç bir şübhəm yoxdur ki, onlar orada müraciət oxuyanda. Amma oradan da təhdindən ziyadə çox təəssüfləndim. Öz xidməti borcunu yerinə yetirən polislərimizdən də o şüarlara görə orada axsaqqal olan da adamlar var idi, cavan uşaqlar da vardı, onların hamısından mən o şüarlara görə orada qışqırılan sözlərə, söyüşlərə, yersiz qışqırtılara görə bir ağbişək kimi üzr istəyirəm. Dönə-dönə üzr.